zəif meyxana deyəndən harada deyirsən dinə, onsuz da o meydan alınmayız. Bir hansısa meyxana deyən mənim sözünə sıxsın, o mənim yadıma gəlmir. Görürsən ki, meyxana deyirlər, mikrofonu yığışdırıb söz söylürlər. Ümumiyyətlə o gərək olmasın ki, bugün biz səninlə bu söhbəti eləməyik. Elə meyxana deyən eləsə hərəkətlər eləyir ki, onun toyda məcbur olub ona deyirsən. Amma qruplaşma var da lazımdır. Qruplaşma da var, monopoliya da var. Pərviz Sabirabadlı bu günəcən heç kimə baş əymiyib, heç kimin klanında olmayıb, heç kimin kölgəsində olmayıb. 10 dənə qruplaşma olsun, mən tək deyərəm olarla. Onlar ki, bədiyyə söhbətini açmamışlar, düz deyil. Deməli, onlar rəqabətə dözə bilmirlər. Kiminsə qınıyır sana nəyəsə görə, o sənə başıva gəlməyincə həyatdan köçməlisin. Meyxana kimisə sənəti döyür, istədiyi kimi riqrof eləsin, istədiyi kimi ora çəksin, bura. Meyxana bu xalqın sənətidir. Pərvizi qırağdan, toydan vuranlar da olub, hətta indi də var. Məclis olan kimi oturmayayım, əli harada oturdu, əlinin yanında otururum. Bəzi meyxana deyənlər var idi ki, söz verilmişlər, tədbirə gəlməmişlər. O məclisdə nəinki borcunda iştirak eləmi, sənə şərəfdir. Şirdi, pələndi, canavardı, məclisin elə şey yoxdur. Gör məni kim bura çağırıbdır qonaq, gərək hər sözümdə ədalət olsun. Əli ədalətli təqdim edir.